Salam dəyərli izləyicilərimiz. Bu günlərin Binə qəsəbəsi Savxoz ərazisində 160 nömrəli marşrutun son dayanacağına 3 dəqiqəlik məsafədə belə bir gözəl, böyük, geniş bir evimizin təqdimatındayam dəyərli izləyicilərimiz. Evimiz 5 sot yarımın içində inşa olunubdur. Dörd bir yandan da qoşadaş və 4 otaqlı, tam təmirli belə bir evimizin təqdimatındayam. Nəzərinizə çatdırım ki, dəyərli izləyicilərimiz, evimiz əşyalı deyilir. Keçək evimizin otaqları ilə də sizləri tanış eləyim. Burada belə bir dəyərli izləyicilərimiz, belə bir geniş yataq otağımız var. Gördüyünüz kimi geniş və böyük. Çox səliqəli. Keçək digər ikinci bir yataq otağımızla da sizləri tanış eləyim. Burada isə dəyərli izləyicilərimiz, gördüyünüz kimi belə bir geniş və böyük otağımız var. Və son olaraq üçüncü yataq otağımızla da sizləri tanış eləyim dəyərli izləyicilərimiz. Gördüyünüz kimi belə bir yataq otağımız var. Və evimizin mətbəx hissəsi ilə də sizləri tanış eləyim dəyərli izləyicilər. Və dəyərli izləyicilərimiz, evimizin mətbəx hissəsi ilə də sizləri tanış eləyim. Gördüyünüz kimi burada da belə bir gözəl, şirin və qəşəng, səliqəli bir mətbəximiz var dəyərli izləyicilər. Nəzərinizə çatdırım ki, evimizin qazı, işığı, suyu mövcuddur, kombisi də var dəyərli izləyicilərimiz. Evimizin start satış qiyməti 120 min manat. Reallıq olsa, real da endirim olunacaq dəyərli izləyicilər. Və keçək evimizin həyətyan sahəsi ilə də sizləri tanış eləyim. Və dəyərli izləyicilərimiz, gördüyünüz kimi evimizin həyətyan sahəsidir. Bayaq da dediyim kimi. Evimiz 5 sot yarımın içində inşa olunubdur dəyərli izləyicilərimiz. Keçək evimizin həyətyan sahəsindən də sizləri tanış eləyim. Və dəyərli izləyicilərimiz, nəzərinizə çatdırım ki, evimizin həyətdə 2 dənə yay mətbəxi var. Keçək baxın, gördüyünüz kimi çöldən belə bir görünüşü var evimizin. Tam şəxsi tikili bir evdir dəyərli izləyicilər. Zirzəmisinə keçmək üçün keçid qoyulubdur. Və keçək sizi yay mətbəxi ilə də tanış eləyim. Burada gördüyünüz kimi belə bir yay mətbəximiz var. Və burada da sanitar sanuzelimiz, bir dənə də sanitar sanuzelimiz həyətdə var dəyərli izləyicilər. Burada isə belə bir bağlı bağçalı evimizin həyətyan sahəsi var. Gördüyünüz kimi baxın dəyərli izləyicilərimiz. Keçək sizi orayla da. Orada da belə bir əldamımız var. Onunla da sizləri tanış eləyim. Baxın dəyərli izləyicilərimiz. Gördüyünüz kimi belə bir əldamımız var dəyərli izləyicilər. Bayaq da dediyim kimi nəzərinizə çatdırım. Evimiz 5 sot yarımda tam şəxsi tikili evdir dəyərli izləyicilərimiz. Evimizin start satış qiyməti 120 min manat. Reallıq olsa real da endirim olunacaq. Allah hər bir kəsin xeyrini versin.